Qiymətinə dəyər yoxsa yox? Part bilmirəm neçə. Məndəki nömrə 44 nömrəsidir. Xüsusən də 44 nömrəni terapi. Rəng belədir və bir türk influencer qeyd etmişdi ki, onun şərhini çox bəyənmişdim. Dedi ki, mənim Efsan Laranın bu ənliklərini sevmə səbəbim ondan ibarətdir ki, mən bu ənliyi istifadə edəndə doğrudan da həyatda üzüm qızaranda necə olursa, bu ənliyi istifadə edəndə də eynisi olur. Və mənə maraqlı gəlmişdi doğrudan. Çünki əsasən bu brendlər təbiiliyin tərəfdarıdır. Gəlin baxaq. Biraz deyəsən çox götürdüm. Biraz çox götürdüm. Çox soft bir duruşu var. Çox bəyəndim. Bu yanağıma da tətbiq edim. Tam mən istədiyim o soft yay rəngidir. Bütün yay boyu bunu istifadə eləyə bilərəm. Bəs siz necə bəyəndiniz? Şərhlərdə yazmağı unutmayın. Öpdüm.